yeni 3D elektron xəritə və naviqasiya əsaslı mobil tətbiq. Sürücülər yollardakı vəziyyətə bağlı əvvəlcədən məlumat ala biləcəklər. Yenilik nə vaxtdan tətbiq olunacaq? Az sonra. Sürücülərimiz artıq işləriniz asanlaşacaq. Yəni biz buna tövfiqlə ümid edirik. Çünki yeni bir mobil tətbiq həyata keçirilib, şəhərimizin xəritəsi çəkilib. Artıq siz rahat bax bu 3D xəritəsi ilə görə biləcəksiniz. Yolun hansı hissəsində tıxaclar var, harada təmir işləri gedir və ya harada qəza baş verib. A nöqtəsindən, yəni B nöqtəsinə çatmaq bir qədər asanlaşacaq. Asan o qədər dedin, mən asan xidmət yadıma düşdü və dünən asan xidmətin Şuşada 2024-cü ildə Şuşada xidmət göstərəcəyini görəndə, oxuyanda o xəbəri çox sevindim. Bu sayədə uğurlar arzu edirik. Və o ki, qaldı haqqında bəhs etdiyimiz mövzuya bu tətbiq. Əslində, buna oxşar tətbiqlər indi də var. İndi adlarını çəkməyəcəm, sürücülər yaxşı bilir, reklam olmasın. Orada qeyd olunur, tutaq ki, filan istiqamətdə bir tıxac var, hətta dövlət yol polisinin də harada olduğunu bildirənlər var bir-birlərinə. Amma bu tətbiq nə ilə fərqlənəcək? 3D effekti ilə fərqlənəcək? Harada daha çox sıxlıq, tıxac və yaxud küçələrin daha dəqiq yerləri ünvana çatmaq üçün daha əlçatanlıq təklif olunur. Gəlin, tanış olaq. Elektron xəritə və naviqasiya əsaslı mobil tətbiq hazırlanır. Bu məqsədlə Bakı şəhəri üzrə 6235 kilometr ərazidə çəkilişlər aparılıb. Layihə imkan verəcək ki, sürücülər yollarda yaranan sıxlıqlar, qəzalar, aparılan təmir işlərindən əvvəlcədən xəbərdar ola bilsinlər. Bu proqramın sürücülər üçün üstünlüyü odur ki, hansısa bir yerə çatmamış görə bilirlər, harada tıxac var, harada yol boşdur. Ümumiyyətcə, üstünlükləri çoxdur. Anındaca o bizə xəbər verməsə də 5-6 dəqiqə sonra, amma artıq onda da gec olur, yəni biz artıq tıxaca daxil oluruq. Müştərini götürməyə problem yaşamırsan, həm əsəblərin korlanmır, həm müştərinin əsəbi korlanmır, çox önəmlidir yəni o. Hazırlanmış xəritə məlumatları vətəndaşlar tərəfindən istifadə ediləcək mobil tətbiqdə öz əksini tapacaq. Xəritədə bütün yolların, zolaqların, yol nişanları və işıqforların, körpü və tunellərin ünvan məlumatlarının əks olunması, həmçin onların asanlıqla yenilənmə imkanının yaradılması nəzərdə tutulub. Bəzi yeniliyin mövcud naviqasiya proqramlarından fərqi nədir? Məsələn, qeyd etdiyim ki, metronun 20 yanvar stansiyası istiqamətində ərazidə olan video müşahidə kamerasına baxıb, həmin yoldakı dəqiq məlumatı əldə edə biləcək. Yolla aparılan təmir işləri, sıxlıqlar, bəzən bir neçə gün çəkən təmir işlərindən əlavə bir neçə saatlıq təmir işləri də aparılır və həmin o təmir işlərlə bağlı əvvəlcədən mobil tətbiq vasitəsində məlumatı əldə edə biləcək. Layihəyə Böyük Britaniyanın və Türkiyənin coğrafiya informasiya sistemləri üzrə təcrübəli mütəxəssisləri cəlb edilib. Ekspertlər hesab edir ki, yeni mobil tətbiq tıxacların azalmasına, qəzaların qarşısını alınmasına gətirib çıxaracaq. Üstünlüyü olacaq ki, bu rəsmi qurumun məlumatıdır, operativ şəkildə yenilənir və təkcə tıxac olan yolları yox, yəni digər təmir gedən yollar və s. yollar barədə də məlumatları vaxtında ala bilər. Yəni düzgün yol göstərməlidir bu proqram bizə. Gələcəkdə tətbiq vasitəsi ilə vətəndaşlar video müşahidə kameralarından yollardakı vəziyyətə real vaxt rejimində baxa biləcəklər. Ümumilikdə mobil tətbiqin gələn il istismara verilməsi nəzərdə tutulur. Sədaqət Süleyman, Tele Səhər.